Mənim əzizlərim, salam. Eman mətbəxinə xoş gəlmisiniz. Mənim əzizlərim, Eman mətbəxində qışa hazırlıq davam edir və bugünkü videoda Azərbaycan mətbəxində Azərbaycan süfrələrinin ləzzətli, dadlı olan heyva mürəbbəsini hazırladım. İlk öncə heyvanı tərtəmiz yuyuram və gözləyirəm ki, suyu təmiz çəkilsin. Proses uzundur deyə mən bütün heyvaları necə hazırlayıram, görsədə bilmərəm. Mən birini görsədim, yanımda su ilə qabı var, doğranmış, təmizlənmiş heyvanın dilimlərin mən əlavə eləyəcəm həmin suyun içinə ki, heyvalar qaralmasın. Onu da qeyd edim ki, mən heyvanın qabığını təmizləmirəm. Heyvanı bu cürünə təmizləyirəm və əyəm heyvan üstündə qara nöqtələr varsa, təbii ki, onu da kəsib götürürəm. Deməli, mənim əzizlərim, sevindim ki, bazarda ucuz qiymətə heyva tapmışam. Bildiyimiz kimi, atalarımızın ağzına qurban olun, məsəllərinə deyir ki, ucuz ətin şorpası olmaz. Bax, bu həmin bir şeydir. Ona görə də mən Elmira Qədirova həmişə deyirəm ki, ucuz malın dalıca qaçmayın, həmişə keyfiyyətli mal alın. Heyvanın dilimin iriliyi sizdən asılıdır. Necə istəyirsiniz? Mənə görə ən gözəl münasib ölçü bax budur. Mən niyə bu ölçüdə eləyirəm? Baxın görün, biraz ağ gilasdan iridir. Çiyələyin ölçüsü ilə xudmani hardasa eyni gəlir. Yəni, istəyirsiniz, xırda da edə bilərsiniz, istəyirsiniz, iri də edə bilərsiniz. Yəni, mənim üçün ən gözəl ölçü bax budur. Bir qaşığa yerləşir və loru dilində desə, iki dəfə dişləyib, yarım stakan çayı içmək olur. Heyvanı doğradım. Mürəbbə bu ləyəndə bişəcək. Ləyənin tarasını çıxdım, baxın görün, sıfırdır. Mən bunu niyə belə eləyirəm? Mənə lazımdır bilmək, məndə neçə kilo heyva var. Məndə ümumiyyətlə heç vaxt, heç bir ərzaq itkiyə getmir. Bu da heyvanın turşusundan qalan kəsik heyva var. Bunu da əlavə edirəm bura. Heyvaların üstünə çıxana qədər su əlavə edirəm. Bax bu. Heyva qaynara düşdü və heyva yumuşalana qədər mən bunu bişirəcəm. Bişən heyvanı yoxluyuram. Heyva artıq yumuşalıb və mən indi birazdan sonra bura şəkər əlavə edəcəm. Qabda 4 kilo heyva var idi. 4 kilo şəkər əlavə də edirəm. Artıq mürəbbə hazır olana qədər, bax belə, yurxotda da bişəcək. Bütün mürəbbələrdəki kimi bu mürəbbəyə də limon turşusu əlavə edirəm. Mürəbbə artıq hazır olmağa az qalıb. Və mən gözləyirəm ki, rəngi biraz da çəhrayı olsun. Mən ağ rəngdə heyva mürəbbəsini xoşlamıram. Mürəbbənin hazır olmağını yoxluyuram. Salfetin üstünə bir neçə damcı bıraxıram. Salfet damcıları özünə çəkmir. O deməkdir ki, mürəbbə hazırdır. Həm də mürəbbə mən istədiyim rəngdədir.
Və hazır mürəbbənin üstün mətbəx kağız dəsmalının köməli ilə və beləcənə təmizləyirəm. Son toxunuşlardır. Və mürəbbə hazırdır. Mürəbbəmin hazır görünüşü. Nə çox ağdır, nə tünddir. Mənim xoşum gəlir ki, heyvan mürəbbəsi bu rəngdə olsun. Və onu da vurğulayım ki, çox xoşum gəlir mürəbbələri alümin ləyəndə bişirməyə. Məməzlərim, dünki videoda öz üsulumla heyvan mürəbbəmi hazırladım. Qabığı təmizləməmə şərti ilə və nəticə mühtəşəmdir. İki dənə məqama toxunmaq istəyirəm. Ən birinci, mən nə qədər özümü bilirəmsə, yadımdayamsa, biz həmişə mürəbbəni alümin ləyəndə hazırlamışıq. Ona görə ki, dibi yanmır və çox rahatdır. İkinci məqam, heyvan mürəbbəsi eynən zoğal kimi jileli meyvədir. Mümkündür ki, siz mənim reseptimlə heyvan mürəbbəsini hazırlayanda bu nəticə alınmasın. Problem deyil. Deməli, sizin heyvanınız tam başqa bir sortda olubdur. Və üçüncü, mən xoşlayıram ki, heyvan mürəbbəsi bu rəngdə olsun. Düzdür, indi gecədir, deməli, mətbəxtdəki işıqlarla. Amma inanız, heyvan mürəbbənin rəngi çox möhtəşəmdir. Siz bir dənə bu gözəlliyə baxın. Bunu bəyənməmək mümkündürmü? Xeyr. Görünüşü gözəl, rəngi gözəl, dadını isə hazırlayın və biləcəksiniz. Bu da mürəbbədəki heyvanın yumuşaqlığı. Nə çox bərkdir, nə çox yumuşaqdır. Çox gözəldir sözün əsl mənasında. Mənim əzlərim, dəqiq reseptlər, dəqiq ölçülər, baha olmayan ərzaqlar kimin kanalında? Elmira Qədirovanın kanalında. Elmira Qədirovanın YouTube kanalına abunə olursunuz, video diqqətlə baxırsınız, bəyənmə edirsiniz və əgər mənim hazırladığım təam sizin xoşunuza gəlirsə, siz nə edirsiniz? Gedirsiniz, bazarlıq edirsiniz, hazırlayırsınız, ailə üzvlərinizi sevindirirsiniz, nuş edirsiniz. Sağ olun.